Sirdaş Çekiliş Grubu yenə yoldadır. Biz adətən ayda bir dəfə sizə Azərbaycan filmləri haqqında məlumat veririk. Bu dəfə Əhməd Hardadır bədii filmindən söhbət açacaq. Mən razı. Mən də razıyam. Razıyım. Hamımız razıyım. Mən buradayam. Leyla da yanımda. Niyə gecikmisiniz? Siz deyənə razıyım. Məni sahib gəlmisən, çox sağ ol. Əziz qonağımsan.